Fərzəliyev Nizami Qədirquluoğlu Zəngilan rayonu Ağabəd kəsəbəsindən 1993-cü ildə məcburi köçkün düşərək Bakı şəhərinə pənah gətirmişəm. Özüm Qarabağ qazisiyəm. Yəni bugünkü gün üçün RMMC şirkəti bizim binanı alıb yerində yeni bina inşa etmək məqsədi ilə bütün qonşularla yəni ortaq razılığa gəlib, bir dənə mənimlə razılığa gəlmir. Bilmirəm səbəb nədir, yəni onu istəyirəm ki, ictimailəşdirən bütün hamı bilsin ki, görə burada səbəb nədir. Ölkənin rəhbəri, möhtərəm prezidentimiz İlham Əliyev qeyd edib ki, hansı şirkətsə tikinti işi aparırsa birinci vətəndaşla razılaşıb, ondan sonra tikinti işinə başlaya bilər. Yəni ona məhəl qoymayaraq, heç bir şeyə bizə vətəndaş olaraq bizə köməkli eləmirlər. Mənim əlimdə evimin sənəti çıxarışı, qeyri-yaşayış sahəmin çıxarışı, maşın saxlanıcı üçün qaraj çıxarışı, otağımın birində o vaxtları ailə vəziyyətimi yaxşılaşdırmaq üçün müraciət eləmişim Bakı şəhər icra hakiminə. Bu Bakı şəhərinin icra hakimindən olan mənim sərəncamım ki, həqiqətən pəncərənin yerindən qapı açıb ailəni dolandırmaq üçün. Bu mənim eksis planım. Bu da Bakı şəhər icra hakimindən mənə olan çəkilən eksis plan. Bunların hamısı qanunu. Bu da mənim sərəncamım. Mənim əlimdə 4 dənə sənət ola-ola mənim bu heç bir şeyə məhəl qoymurlar. Xahiş edirəm ölkənin rəhbərindən. Buna qanun cəhətdən, hüquqi cəhətdən qiymət verilsin. Mən vətəndaş olaraq mənim şikayətimi qiymətləndirilsin. Çox xahiş edirəm. Bugünkü gün üçün ölkə rəhbəri cənab İlham Əliyev müharibə iştirakçılarına, müharibə veteranlarına, qazilərə dayaq durduğu halda MMC-nin rəhbəri yəqin ki, mənim səsimi eşidib, mənim də işimin həll olmasında köməkdar olar. Mən dəfələrlə burada MMC-nin iş icraçısı Anarla həm söhbət olduğum halda o mənə heç bir köməkdarlıq eləyib, rəhbərlə məni görüşdürməyə tərəfdarlıq etməyib. Mənə halal hümbərd zəhmətimlə aldığım evi hədə qorxu gələrək istəyir ki, mənim yaşadığım ünvanla mənə aralaşdırsın.